Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 19 oktyabr saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlük təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub küləyi izlənilir. Radarın prognostik məhsullarına alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, buludlu hava şəraitinin davam edəcəyi gözlənilir.